Əli Ədalətli təqdim edir. Hə, dəyər dostlar, hal-hazırda Hökmə kəndindəyəm və Hökmənin sənətkarı, klarnet ustası Əli Zəmin həyətindəyik və eşidib ki, səhətində biraz problemlər var, Allah şəfa versin. Və istərdik ki, sənətkarla görüşək, ondan da hal-əhval soruşaq və bilirsiniz ki, Hökməni bütün Azərbaycanda tanıdıb həmən şəxs. İndi bir istəkdən sonra ki, Əminə görüşəcək. Hə, əziz dostlar, hal-hazırda Hökməldəyəm və Hökmənin sənətkarı, ümumən Azərbaycanda tanınan sənətkar, məşhur klarnet ustası Əli Zəmin evindəyik, ocağındayıq. Eşitdim ki, səhətində biraz problemlər var, özümüzə borc bilib gəldik onu deyməyə. Çünki illər boyu vətəninə, torpağına, insanlara xidmət edib, həqiqətən də toy nişanlarda olub, insanların şad günlərində, gözəl günlərində olub. Əmizan, xoş gördük sizi, hər vaxtınız xeyir. Yoldan, xoş gəlmişsiniz. Allah sizə can sağlıq versin, əmi. Allah mürəsə. Səhətinizdə eşitdim biraz problemlər var, nə olub sizə? Biz boğazımla, boğazımda o ses tellərimi götürürlər. Ses telləri özünə. İndi babadır, şükür Allah. Allaha şükür, Allaha salamat eləsin. Çoxdan idi bu, səhətinizə problem, yoxsa təzəlicə oldu? 2 ildir. 2 ildir? Bəli. Hə, Əmizan, neçə il toylara gedmişsiniz? 52 il. 52 il toylardasınız. Maşallah, 52 ildir. Demək, Bakı toylarında olursunuz daha çox? Bakının kəndlərində, ancaq Bakı kəndlərində. Bakı kəndlərində, hə. Biz öz kəndimdə. Öz kəndinizdə, hə. Hə, sizdə dəstə olurdu, hələ bir ki... Mən dəstəm olur, dəstəm. Dəstə biz olurdu, hə. Bəli. Əmi, toyları aparmaq çətindir də. Belə də, cədəl bir də cədindir. Hər toyda 500 adam olurdu, 500. 500 adam olurdu, haa. 1000 adam olurdu. 1000 adam. Bunların yerə yola gedəcək. Düzdür, düzdür. Mən yola getmişim onların. Müxtəlif zakazlar olurdu, gəlirlər ki. Əri, əri. Məsələn, Əmizan, bu toylarda, məsələn, yəqin ki, çox da qazandığınız olur, az da qazandığınız olur. Yəni, hətta havaya getdiyinizdə, kəsib toy olur ki, ona havaya da gedirsiniz. Mən? Cazım tərəfdarı olmuşum. Nə olub Allah bərəkət verirdim. Allah sultan sağ olsun. Dayı deməmişəm, 3000-ə gedirəm, bir yox. Elə toyu var, bul almamışam. Yetimdir. O hükiyyət də bilir, amca. Almamışam. Elə toyu var Allahın olduğundan. Düzləmişəm. Almışam. Allah sizə var eləsin. Toyu ki, ağırdır, çox ağırdır. İndi oğlum gedir. Oğlunuz? Ədi, burada var ya. Hə, hə. Əminəcə, övladınız var? 2 qız yoxum. Hə, Allah saxlasın. 10 dənə nəvəm var. 10 dənə, maşallah, maşallah. Allah sizin gələcə alır. Maşallah. Hə, indi oğlunuz ucə hal-hazırda... Gedir kənd oylarına. Kənd oylarına. Bəli, bəli. Hə, sizin sənəti davam etdirir. Bəli, mənə sənət. Əmin, belə... Ata kimi razısınız, bəs ondan sənətkar kimi necə, razısınız mı? Ərəcavandır. Ərəcavandır. Əri. Bizdən bu zənət elə bir şeydir ki, öyrənəcən, öyrənməlisən. Mən bunu öyrəndim, tarzım yox. Davam eləməlisən. Davam elə, öyrənəcən. Siz çox toylarda görmüşəm, mən özüm əslən Fatmaliyam. Fatmayı toylarında sizi çox görürdüm, Rasimlə. Rasim də Fatmayının fəxridir. Fatmayı toyları ağır olur. Ağır olur, bəli. Mən orada kişiləri tanıydım. Rəhmətli Əli dayı. Əli dayı. Davud, Əci Davud. Əci Davud, bəli. O bizə nağıl oynaydı. Bəli. Öz oynaydı, yəni. Oynaydı, bəli. İndi oynamırlar, yəni. Yox, oynamırlar, düzdür. Amma yəni, həqiqətən də hər bir kəndin, hər bir obanın seçilən aqsaqqallar olur da. Bravo, bizəm. Özüm Fatıma ailəcəm. Bəli, əmi. Oynayan yarı iba eləyirdi. Bəli. Mənə də duğu verirdi. Ay, sağ ol. İba eləyirdi. Düzdür. Anı, indi yox deyə oğlum. Düzdür. İndi 20-ci birdən girir oradara. Ay, sağ ol. Əmi, biz sarpayı yəqin ki, ən çox sarpayının üzərinə düşürürlər. Məsuliyyət ki, gələ onlara nəzarət eləsin də. Sarpayı
Hakim demeydi. Hakim demeydi, zaten. Oyun bölge. Bütün o külli ihtiyarı Doğyaz verirdi ona ki bu da o yüzden izler bayidir. Ama kanunla hakimdi o. Hakimdi. O evet. Diyen kanunuydu. Biz onu zayıfa eylemedik ki. Bəli. O değildi bir çabuk. Bəli. Çünkü Sarpay'ın sözü böyükdür. Kanundur. Kanundur. Sarpay o yüzden ağır idi onun vəziyyatı ki. Yani olur mu ki, məsələn, 4 saat, 5 saat, yox daha çox, məsələn, 8-10 saat, 15 saat, yəni toyda olmuşsun, toy səhər saat 9-da başlayıb, sabah səhər 9-da bitir. Elə bir şeylər oldu yəqin ki. O rayonlarda, o rayonun. Bəli. Bakı doylarında. Saat 5-də başlayırdı. Elə bana doğru ki, saat 2-də gəlin götürməyə zaten. Bəli, bəli. Saat 5-də başlayırdı. Toy varı çəkirdi. Zəhər 4-də. 5'e yaxşı doylar. Biz de ifadeye diyordu. Ama Allah size can sağlığı versin. Yok, Allah size şefa versin. Biz sizi ayağı üstü görek. Sağ olay oğlum Allah. Hem işte toylarda görek sizi. Allah cemaatimize bereket versin. Ama evladımızın adı neydi o klarinet ustasının? Fuad. Fuad. Ben bir daha yüzü istedim. Buyur Emizan, buyur. Kızımın biri de 2005'də qalibi olub deyilə. Muğam müzafəsində vəfa. Muğam festivalında. Biz vəfa orucu var. Bu mənim kızımdır. Musiqisi ailəsidir, deyilmi? Bəli. Musiqisi ailəsidir. Qanımızda var, qanda. Bəli, qanda var. Vada ki, orada demək, böyücü oğlan deməndə, zor yüzücüdən kızdı. Aha. Yani Vada, bəli. Sonra ne kızdı? Allah şükür. Vəfadı. Allah xoşbəxt eləsin. Allah sana Fuad da bir cildi, cildi. İnşallah əmin bir Fuadı biz dinləyərik. Görək Fuad bir, inşallah bir getirib gələr. Gələr, örgəlir. Musiqi aləfini bir dinləyərik onu da. Eşk olsun hökmənli qalasına. Həqiqətən də görsənir ki, usta, usta olub. Allah sizə can sağlığı versin. Allah sizə var eləsin. Allah, Allah cəmi yerə can sağlığı versin. Amin. Həmişə sizə yaxşıda görək, həmişə sizlərdə görək. Əli ədalətli təqdim edir.